Salam uşaqlar. Deməli, bu gün sizə ev tapşırığı kimi verdiyim bu birləşmələrin tələffüz qaydası ilə bağlı izahlı video çəkmək istədim. İndi bu birləşmələrin içində bizim səni q ilə bitən, səni k ilə bitən və b, d, g, c səmitlərlə bitən sözlərin tələffüz qaydalarına aid nümunələri var. Eyni zamanda digər qaydalara da rast gələ bilərik. İndi başlayaq birinci ilk birləşməmizdən sənaq etmək birləşməsidir. Baxıram. Birinci tərəf q samiti ilə bitir və milli mənşəli sözdür. Biz demişik ki, eee sonu q ilə bitən çox hecalı milli sözlərə saitlə başlanan sözə ya şəkilçi artırdıqda, şəkilçi olduqda q-ı əvəzlənməsi baş verir. Söz olduqda q kimi yazılır, q kimi tələffüz olunur. İndi baxarıq. Q-dan sonra gələn ilk səsimiz e sait səsi q-dan sonra sait gələndə biz demişik ki, q g-yə çevrilir. Deməli o olacaq sınaq. Aha. Deməli q -sa samiti g samitinə çevrilir səbəb yanındakı sözün saitlə başlaması oldu. Və etmək sözünə gəldikdə, etmək sonu k ilə bitir. K ilə bitən sözlərdə k i səsini verir. X-ın başında işarə olur. Sınaq etmək. Bu birinci qaydamız. Deməli, burada dəyişən q və ç hərfləri oldu ki, q-ğı səsini verdi, ç də i səsini verdi. İkinci qulaq asmaq. Yenə də eyni qaydadır. Söz q ilə bitir, q-dan sonra sait gəlib. Deməli olacaq qulaq. ğ yanındakı saitə görə ğ-yə çevrildi. Asmaq sonu q ilə bitən milli sözlərdə q x kimi tələffüz olunur. Olur asmağ qulaq asmaq. Deməli, bu birləşməyə əslində bu şəkildə də bir test tərtib eləmək olar ki, hansı nümunədə q hərfi 3 müxtəlif səsi ifadə edir. Baxın, əvvəldəki birinci q q kimidir. İkinci q ğ kimidir. Axırıncı q isə x kimi. Yəni eyni hərf 3 müxtəlif səsi ifadə edir. q, ğ və x kimi tələffüz olunur üçüncü aşiq olmaq birləşməsi də burada vəziyyət dəyişir. Məsələn, 1-ci və 2-ci nümunəmizdə q-dan sonra sait gələndə q-nı q-ya keçirmişdik. Burada o qaydanı tətbiq eləyə bilməyəcək nəyə görə? Çünki q burada alınma sözün sonunda. Və alınma sözlərdə q-dan sonra sait gələndə q olduğu kimi qalır. Bunun ıı, təsdiqini tapmaq üçün belə dəyək də gəlin bunu söz yox şəkil çartıraq. Məsəl üçün aşiqə gönlük halda işlətsək, aşiqin yiyəlik halda işlətsək görürük ki, q-ğ-ya keçmir. Deməli, burada da, yəni birləşmə olanda da eyni qayda tətbiq olunur. Yanındakı söz sait olsa da, aşiq q olduğu kimi qalır. Olmaq x-yə çevrilir çünki milli sözün sonundadır. Sanda qalmaq. Q-nun bitən mill e, sözdür və özündən sonra sait gəlir. Olur sən dığ yuxarıdakıla kimi al mağ yenə də q sözün sonundadır milli sözlərdə adi halda sözün sonunda işlənən q x səsini verir onlardan sonra sait gələndə q ğ-ya çevrilir yəni səs olaraq ğ səsinə çevrilir samit gələndə yenə x kimi tələffüz olunur indi baxaq uzaq qohum birləşməsinə burada artıq görürük ki yanındakı söz samitlə başlayıb elə q-la başlayıb Uzak sözü q ilə bitir və q-dan sonra samit gəlirsə olur uzaq x səsini verir. Qohum sözün isə dəyiş yazılışından fərqlənmir olduğu kimi qalır. Uçuq sökük yenə də mürəkkəb söz olub defislə yazılsa da biz yenə eyni qaydanı tətbiq edəcəyik. Deyəcək ki, q ilə bitən sözə samitlə başlayan söz artırıldığına görə q x səsini verir. Uçuq Sonra Q2 saitinin əhatəsində də ortada olduğu kimi qalır. Sö, amma axırdakı k milli sözlərdə ih səsinə verir. Sökük. Yəni x-ın başında çıxırıq. Yəni bu h də deyil, h də deyil, y də deyil. Sadəcə bu ih səsi sanki bir neçə səsin qarışığındandır. Sökük. H-la y-ın qarışmış bir variantı kimi. Bu çox sökük. Sonra yanıq izi. Q ilə bitən milli sözdür. Özündən sonra sait gəlirsə, deyəcək yanıq izi də olduğu kimi qalır. Daha sonra açıq ürəkli yenə mürəkkəb sözdür. Mürəkkəb söz olsa da biz yenə eyni qaydanı tətbiq etməliyik. Açıq sözü bir sözdür, ürəkli sözü ikinci sözdür. İndi bizim birinci tərəfimizdəki söz bitib q samiti ilə. Q-dan sonra da sait gəlib. Deməli yuxarıda dediyimiz qaydaları asanlıqla tətbiq edirik. Deyirik açıq, yəni ğ-ya -yə keçir. Ürəkli sözünə gələndə ürəklil. Sözün kökü samitlə k samiti ilə bitir və k samitindən sonra əgər samitlə başlayan şəkilçi artırsaq, biz deyirik ki, k i səsini verir. Yəni olur ürəklil. Açıq ürəklil məli bildəyirəm. Sözümüz mürəkkəb sözdür. İki sözün birləşməsindən yaranıb. Birinci tərəfində açıq sözüdür, ikinci tərəfində ürəkli sözüdür. Birinci tərəfdəki açıq sözü q samiti ilə bitib və q-dan sonra sait gəldiyinə görə, baxın bu üyə görə biz q-nın g-yə keçməsi qaydasını tətbiq edirik. Ürəkli sözü özü də düzəltmə sözüdür. Kökü ürəkdir və biz buna samitlə başlayan şəkil chartırmışıq. Q-dan sonra samit gələndə Q da i səsini verir. Deməli tələffüzündə iki fərqli məqam yaranır. Keçdik qılınc oynatmaq. Burada artıq b, d, g, c qaydasıdır. Sözün sonu bitib c samiti ilə qılınc. Bu qaydada da dedik ki, bu samitlərdən sonra sait gələrsə oynatmaq o saytdır. Sondakı samit olduğu kimi qalır. Olur qılınc. Yəni heç nə dəyişmir oynatmaq sözünün də sonu bitir q ilə. Sonu q ilə bitən milli sözlərdə q hərfi x səsini verir. Olur oynatmaq. Dilənc oynatmaq. Daha sonra tüfəng almaq. Yenə BDGC qaydasıdır. G, g-dən sonra sait gəlir, olduğu kimi qalacaq. Tüfəng almaqda da q samitdir. E, sözün sonunda işlənib, sözün sonunda və milli sözdə işlənib. Deməli q x səsini verir. Olur tüfəng almaq. İndi bizdən soruşulsa ki, tüfəng almaq birləşməsində birinci tərəftəki son samit niyə cingilti olaraq qalır? Çünki yanındakı söz saitlə başlayır. Əgər samitlə başdasaydı qarışa bilərdi. Qatıq çalmaq. Qatıq sözü q ilə bitən, çoxhecalı milli söz və yanında samit var. Samit varsa q x kimi tələffüz olunur. Qatıq və çalmaq sözü də çox hecalı milli sözdür, sözün sonu q ilə bitir, qaydaya əsasən x səsini verməlidir. Qatıq çalmaq. Deməli, burada da 3 q olsa da bunlardan birincisi q kimi, ikincilər isə, ikinci və üçüncü isə x kimi tələffüz olunur. Gəldik mülk davası birləşməsinə. Mülk davası Deməli burada vəziyyət biraz başqa cürdür. Birincisə bu söz tək hecalıdır. Tək hecalı, çünki bizim o danışdığımız qaydalar çox hecalı sözlər sözlərə aidd idi. İstər alınma istərsə də milli sözlər olsun, orada birdik ki, sonu q və ya k ilə bitən çox hecalı sözlər. Bu isə tək hecalı sözdür. Üstə gələkdəki biz demişik ki, sonu k ilə bitən alınma sözlərə onlardan sonra saitlə başlanan və yaxud da samitlə başlanan hər hansı bir söz və ya şəkil chartırsaq Heç nə dəyişmir. Yəni K olduğu kimi qalır. Əgər o söz alınmasaydı, alınma olduqunda nədən bilərdik? Çıxdan sonra K-nə bitən sözə S ilə başlayan şəkilç artırdıq. Əgər K olduğu kimi qalırdısa bilərdik ki, o söz alınma söz sayılır. Yəni milli söz sayılma. Çünki millilərdə K Y-yə keçməli idi. İndi məsəl üçün idrak sözünün alınma olduğunu nədən bilirdik? İdrakımız idrayımız demirikdə k-nı yəyə keçirsə belə bir söz yoxdur. İdrayımız düzgün deyil. İdrakımız olduğu kimi qalır. Əgər id olduğu kimi qalırsa, demək ki, o söz alınma sözdür. İndi burada da mülk sözü həm tək hecalı olduğuna görə, həm də alınma olduğuna görə yanında samitlə başlanan söz işlənsə də, k ki, olduğu kimi qalacaq. Mülk davası. Yəni bu birləşmədə heç nə dəyişmir və keçlik növbətiyə durub getmək. Burda da bdgc qaydasıdır. Durub b ilə bitir və yanında samit var. Deməli durub şəklində tələffüz olunmalıdır. Karqaşlıqına keçməlidir. Getmək sözünün də axırı k ilə bitir. Tələffüzü olacaq k ilə bitən milli sözlərdə iş kimi x-ın başında ştirəx. Durub getmək nit k mədəniyyəti yenə digərlərindən fərqli olaraq bir hecalı, tək hecalı sözdür. Tək hecalı sözlər q və k ilə bitəndə olduqda, yəni bu tələffüzdə e saitlə başlanan şəkilçi artırdıqda heçinə dəyişmir. Amma, amma alınma sözlər q ilə bitdikdə bunun tələffüsündə q olduğu kimi qalmır. Ümumiyyətlə yadımızda nəyi saxlayırıq? Sözün sonundakı d hərfi Heç bir halda olduğu kimi tələffüz olunmur. İstər alınma olsun, istər milli olsun söz, fərq eləmir. Əgər milli sözdüsə, sözün sonundakı q x kimi, xoru sözündəki x. Yox, alınma sözdüsə, sözün sonundakı q k kimi. Kabinet sözündəki k kimi tələffüz olunmalıdır. Yəni sözün sonunda q-nun olduğu kimi qalma variantı heç bir halda mümkün deyil. Q sözün sonunda həmişə dəyişir. İndi əgər Bu adi halda nitk k səsini verir da. Biz buna samitlə başlayan şəkil çartırsak nə baş verir? Yenə də k səsini verir. Çünki nitk mədəniyyəti deyə bilmirik. Nitk mədəniyyəti k səsi orada hiss olunur. Ümumiyyətlə yadımıza saxlayırıq ki, sözlərin tələffüz qaydası onların asanlaşmasına xidmət eləyir, çətinləşməsinə, gəlizləşdirilməsinə yox. Yəni bizim üçün daha rahatı nitk mədəniyyəti k səsidir. Yazırıq nik k Mədəniyyət sözündə isə qoşa y var, y-nin biri düşür. Mədəniyyəti şəklində tələffüz olunur. Qaymaq yemək. Yenə də q-dan sonra samit və qaymaq sözündəki son q dəyişməlidir və x səsinə çevrilir, çünki qaymaq öz sözümüzdür. Olacaq qaymaq x. Yemək sözündə dəki sondakı k i səsini verir yemək qaymaq yemək ölçüb biçmək burdakı qaydadır b-dən sonra samit gəlir olacaq p kimi ölçüb biç məg ümumiyyətlə məg məc şəkilçisi mill şəkilçidir məstər şəkilçisi və milli şəkilçilərin sonundakı k və yaxud da q, milli sözlərin sonundakı q k qaydası kimi eyni qayda əsasındadır. Yəni burada da sondakı k milli sözdə olduğuna görə i səsini verir. Sadiq dost. Sadiq sözünə gəldik. Sözün sonunda q ilə bitən çoxhecəli sözdür və yanında sabit var. Deməli bu ya ə, x kimi tələffüz olunmalıdı ya da k kimi tələffüz olunmalıdı. İndi hansı olduğunu bilmək üçün Biz bu sözün alınma yoxsa millə olduğunu bilməliyik. Necə bilə bilərik? Sadiq sözünə sait artırsaq, Sadiqin, Sadiqə q olduğu kimi qalırmı? Demək ki, bu söz alınma sözdür ki, q q əvəzlənməsi baş vermir. Ona görə də alınma sözlərdə q-dan sonra samit gələndə deyirik k səsini verir. K Sadiq dost. İndi bir şey də var ki, bu sığtı hərf birləşməsində iki kər səmit yanaşı gəldiyinə görə t-ni atırıq. Dost demirik də, heç birimiz Sadiq dost. Yəni hiss olunmasa da bəlkə ordakı t düşür. Bir də bir şey yaddan çıxardıq. Sadiq sözündə Sadiq yox. Sadiq. Burada uzanma var. Bunu da qoyaq. Daha sonra qəlib olmaq yenə b ilə bitən sözdür, ancaq bu dəfə b-dən sonra o saitdir. Deməli b olduğu kimi qalacaq. Qalib ol məxmək məc şəkilçəsi x kimi açıq sarı deyəsən yazılmalıdır. Açıq sarı öz sözümüzdə q ilə bitir, q-dan sonra samit gəlirsə x kimi tələffüz olunur. Açıq sarı səbəb yanındakı sözün samitlə başlaması oldu və yastıq üzü burada da indi burada e, başqa bir qayda da var. Deməli sözün ortasında s t hərfləşməsi və yaxud da belə deyə də iki karsamit yanaşı gəlir. İki karsamit yanaşı gələndə burdakı qayda bu samitlərdən biri ya dəyişməlidir, çingitə qarşılığına keçməlidir. Ya da onun biri düşməlidir ki, tələffüz asanlaşsın. Çünki heç kəs yastıq demir. Biz deyirik yas tıx. Yəni t-ni d-yə keçiririk, olur yas. Tıx olsun yoxsa ğ olsun. İndi bunu bilmək üçün mütləq yanındakı sözə baxmaq lazımdır. Yanındakı söz saitlə başlayırsa, deməli q-nı ğ-yə keçiririk, olur yastıq üzü. Daha doğrusu yastıq üzü. Yəni ğ-yə keçməsin səbəbi bax bu ü oldu. Belə, deməli Mövzumuz dərsimiz sonu q və yaxud da k samitlərlə bitən sözlər idi. Bunları artıq biz sizinlə qayda kimi keçib yekunlaşdırmışıq. İndi bu qaydaların tətbiqinə çalışırdıq. Birləşmə şəklində də verdim, mürəkkəb söz şəklində də qurduq. Tapşırığımızı verdik və ə, nəticədə yaxşı yazanlar da var idi, səhfləri olanlar da var idi. Həmin səhfləri də bu şəkildə ətraflı izahını vermək istədim. Bu qədər.